Hansı ifadə 2 vur 4 f üstə gəl 2 g ilə ekvivalentdir? Doğru cavabları seçin. İlk variantda 8 f üstə gəl 4 g verilib. Bu ifadənin 8 f üstə gəl 4 g-yə ekvivalent olub olmadığını təyin etməyə çalışaq. Burada 2-ni paylaya bilərik. Bütün bu ifadəni 2-yə vururuq. 2 vur 4 f üstə gəl 2 vur 2 g 8 f üstə gəl 4 g-yə bərabərdir. Odur ki, bu ifadə verilən ilkin ifadəyə ekvivalentdir. Digərlərinə də nəzər salaq. 2 f vur bu ifadə. Bu, ilkin ifadəyə ekvivalentdir. Məncə, bunlar ekvivalent ifadələr deyil. Paylama qanunundan istifadə edərək bunu yoxlaya bilərik. Burada 2 f-i paylaya bilərik. 2 f vur 4 bərabərdir 8 f. 2 f vur 2 g bərabərdir 4 f g. Bu, 8 f üstə gəl 4 g-dən fərqlidir. Burada 8 f üstə gəl 4 f g alınır. Odur ki, bunlar ekvivalent ifadələr deyil. Burada 8 f üstə gəl 2 g yazılıb. 8 f üstə gəl 2 g 8 f üstə gəl 4 g-dən fərqlidir. 8 f üstə gəl 4 g ekvivalent ifadədir. Bu ikisi ekvivalent ifadələr deyil. Burada 4 vur 2 f üstə gəl g verilmişdir. 8 f üstə gəl 4 g ifadəsində 4-ü mötərizə xaricinə çıxardıqda alınan ifadə ilkin ifadəyə ekvivalent olar. Burada 4-ü mötərizə xaricinə çıxara bilərik. 8 f böl 4 bərabərdir 2 f. 4 g böl 4 bərabərdir g. Bunu sadəcə 4-ə bölə bilmərik. İfadənin qiymətini dəyişməmək üçün bunu 4-ə vurmalıyıq. İfadənin qiymətini dəyişməmək üçün bunu 4-ə bölüb, sonra 4-ə vururuq. Alınan ifadəni yenidən 4-ə vururuq. Əvvəlcə 4-ü mötərizə xaricinə çıxardıq. 4 vur 2 f üstə gəl g, 8 f üstə gəl 4 g-yə bərabərdir. Bunlar ekvivalent ifadələrdir. Bunu yoxlaya bilərik. Bu da həmçinin doğru cavabdır. Başqa nümunələrə baxaq. Mu üstə gəl, mu üstə gəl, mu ifadəsinə ekvivalent ifadə yaratmaq üçün boşluğu doldurun. Burada 3 ədəd mu var. Bu 3 mu-ya bərabərdir. 3 vur mu. Cavab hazırdır. Başqa misala nəzər salaq. Bu çox asan idi. 6L üstə gəl 5M çıx 3N ifadəsinə ekvivalent ifadələr hansıdır? Doğru cavabları seçin. İlk varianta nəzər salaq. 3-ü paylayaq. 6L çıx 3N üstə gəl 5M alınır. Bu və bu ekvivalentdir. Burada sıranı dəyişə bilərik. Üstə gəl 5M. Diqqətli olmaq lazımdır. 3-ü paylayaq. 6L çıx 3N üstə gəl 5M alınır. Bu ifadələr ekvivalentdir. Burada mənfi 3N və 5M-in yerini dəyişə bilərik. Bu, yer dəyişmə qanununa əsaslanır. Toplananların yerini dəyişdikdə cəm dəyişmir. Məntiqlidir. Baxaq. 3N üstə gəl 6L. Burada artıq diqqət çəkən bir məqam var. Burada çıx 3M var. Buna mənfi 3N kimi baxa bilərik. Burada isə müsbət 3M var. Bunlar fərqli ifadələrdir. Bu, doğru cavaba bənzəmir. Burada həmçinin mənfi 5M də var. Burada isə müsbət 5M var. Bunlar bir-birinə uyğun deyil. Burada müsbət 5M var. Müsbət 5M. Üstə gəl 6L çıx 3N. Burada mötərizələrin olmağı hansı əməli birinci yerinə yetirməli olduğumuzu göstərir. Lakin burada mötərizələrdən azad olsaq qiymət dəyişməz. Buna müsbət işarəsini və ya müsbət biri paylamaq kimi baxa bilərik. Burada 5M üstə gəl 6L çıx 3N alınır. Bu, eyni ifadənin fərqli sıra ilə yazılışıdır. Məntiqlidir. Bunu burada yazaq. Sonuncu variant 5L ilə başlayır. Daha sonra paylama qanunundan istifadə edilməlidir. Bu, çox qarışıqdır. Burada 6L, burada isə 5L var. Bu variant doğru cavab deyil. Maraqlıdır. Davam edək. 2 vur, A üstə gəl 2B ifadəsində mötərizələri silsək, 2A üstə gəl 2B ifadəsi alınar.
Alınan 2 A üstə gəl 2 B ifadəsi 2 vur A üstə gəl 2 B ifadəsi ilə ekvivalentdir. Misalın şərtinə nəzər salaq. Burada mötərizə daxilində yazılmış ifadəni heç bir qaydaya əməl etmədən mötərizəsiz yaza bilmərik. Mötərizələri silsək 2 A üstə gəl 2 B alınar. Bunu belə yaza bilərik. Məncə siz artıq cavabın nə olduğunu bilirsiniz. Buradakı ifadəyə nəzər salın. Burada 2-ni sadəcə A-ya deyil, bütün ifadə Yəni, A üstə gəl 2 B-yə vurmalıyıq. Yəni, 2-ni paylamalıyıq. Burada 2 vur A üstə gəl 2 vur 2 B alınır. Yəni, 2 A üstə gəl 4 B. Cavab bəllidir. 2 A üstə gəl 4 B, 2 A üstə gəl 2 B-dən fərqlidir. Bu iki ifadə ekvivalentdir. Xeyr, bu qədər.